Şəkidə internet səs baş verib. Pravda Nöqtəzin xəbərinə görə hadisə şəhərin mərkəzində yerləşən 8 saylı orta məktəbdə qeydə alınıb. Belə ki, 17 yaşlı Rəsulov təhsil müəssisəsinin həyətindəki qazanxanasında intihar edib. Faktla bağlı Şəki rayon prokurorluğunda araşdırma aparılır. Lelikdə yağan leysandan sonra yaranan sel ona yaxın kəndin qazsız qalması ilə nəticələnib. Rayonun Kələxan kənd sakini Razqayıt Abdullayeva Qafqazinfoya müraciət edərək bildirib ki, dünən saat 16 radələrində başlayan sel qaz xətlərini ziyan vurub və sakinlərə qazın verilişi dayandırılıb. Azərqazın mətbuat katibi Ceyhun Səfər bildirib ki, hazırda dəyən ziyanın aradan qaldırılması ilə bağlı işlər gedir. Lerik rayonu Osmanlı, Kələvəz, Kələxan, Göydərə, Məhləbad, Hivyeri, Hüseynabad və Amburdərə kəndlərinə güclü selin gəlməsi nəticəsində qaz xətlərinin qırılması ilə əlaqədar iyulun 18-i saat 18:40-da qaz təchizatı müvəqqəti dayandırılıb. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov döyüş növbətçiliyinə cəlb edilən hərbi qulluqçuların sayıqlığının artırılması, həmçinin bölmələrin maddi-texniki təminat imkanlarının daha da genişləndirilməsini tapşırıb. Bunu Zakir Həsənov keçirdiyi xidməti müşavirədə bəyan edib. Qeyd edək ki, iyulun 19-da Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda Məntəqəsində xidməti müşavirə keçirilib. Müşavirəyə nazir müavinləri, qoşun növləri komandanları, Nazirliyin baş idarə, idarə və xidməti rəisləri, eləcə də video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik və birləşmə komandirləri, o cümlədən digər məsul zabitlər də cəlb olunub. Azad edilmiş ərazilərdə o cümlədən Ermənistan-Azərbaycan dövlət sərhədindəki son vəziyyəti təhlil edən Müdafiə Naziri General Polkovnik Zakir Həsənov gərginliyin artırılmasına görə məsuliyyətin Ermənistanın üzərinə düşdüyünü bildirib. Pravda.az xəbər verir ki, bunu Zakir Həsənov keçirdiyi xidməti müşavirədə bəyan edib. Nazir Ermənistan Silahlı Qüvvələrinin ehtimal olunan təxribatların qarşısının alınması ilə əlaqədar komandir rəis heyətini göstərişlər verir. Mühəndis istehkam işləri və qoşunların mühəndis təminatı tədbirləri ilə maraqlanan General Polkovnik Zakir Həsənov xidməti döyüş fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı müvafiq tapşırıqlar verib. Mingəçevirdə narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsi, alqı-satqısı ilə məşğul olan şəxslərə qarşı bir neçə uğurlu əməliyyat tədbirləri həyata keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, keçirilən əməliyyat zamanı satış məqsədi ilə üzərində narkotik vasitə daşımaqda şübhəli bilinən şəhər sakini Neyman Əmirov saxlanılıb. Şəxs axtarış zamanı ondan kağız bükümlərdə heroin aşkarlanaraq maddi sübut kimi götürülüb. Saxlanılan şəxs istifadəsində narkotik vasitəni WhatsApp sosial şəbəkəsində tanış olduğu İran vətəndaşı vasitəsilə əldə etdiyini bildirib. Belə ki, İran vətəndaşının ona göndərdiyi bank hesabına pul yüklədikdən sonra narkotik vasitəni gizlətdiyi ərazinin fotosunu Əmirova göndərib. Araşdırma zamanı şübhəli şəxsin 2 ay öncə başqa bir Mingəçevir şəhər sakininə metamfetamin satdığı da müəyyən edilib. Keçirilən digər bir əməliyyat zamanı isə narkotik vasitə saxlamaqda və daşımaqda şübhəli bilinən Zaur Mustafayev saxlanılıb. Şəxsi axtarış zamanı ondan heroin aşkarlanaraq maddi sübut kimi götürülüb. Faktlarla bağlı Mingəçevir şəhər polis şöbəsində cinayət işi başlanıb, istintaq aparılır. İyulun 19-u saat 17:00-dan başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhədinin Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan intensiv atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, düşmən cavab atəşi ilə susdurulub. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.